Bakı Mühəndislik Universitetinin rektoru professor Havar Məmmədov respublika və beynəlxalq səviyyəli intellektual oyunlarda universiteti təmsil edən tələbələrlə görüşüb. Gənclərin cəmiyyətdəki rolundan danışan rektor qeyd edib ki, ölkəmizdə gənclər üçün bütün şərait yaradılıb. Bakı Mühəndislik Universitetində təhsil alan siz gənclər də uğurlarınızla daim bizi sevindirirsiniz. Demək olar ki, bütün intellektual yarışlarda universiteti təmsil edirsiniz. Sizin yarışlarda iştirakınız universitetdə olan mühitin və tədrisin yüksək səviyyəsinin göstəricisidir və eyni zamanda sizin intellektual səviyyənizin yüksəlməsinə xidmət edir. Rektor onu da bildirib ki, universitetin 8 tələbəsi DAAD proqramı ilə yay məktəbinə təqaüd qazanıb. Universitetin 2 tələbəsi isə magistraturaya qəbul imtihanında 138 və 136 balla 1-ci və 2-ci yeri tutublar. Bütün bunlar abituriyentlərdə Bakı Mühəndisliyi Universitetinə olan marağı artırır. Daha sonra universitetin ictimai və sosial həyatında səmərəli fəaliyyətinə, ölkə və beynəlxalq əhəmiyyətli yarışlarda uğurlu iştirakına görə bir qrup tələbəni fəxri fərmanla təltif edən rektor onlara gələcək həyatlarında uğurlar arzulayıb. Tələbələr də rektora onlara göstərdiyi diqqətə görə təşəkkür ediblər və bildiriblər ki, bu kimi görüşlər onların gələcək uğurları üçün motivasiya olur. Sonda universitetin rəhbər şəxsləri ilə tələbələr xatirə şəkli çəkdirib. İmran İmrani, Fuad Şərbətov, ETV Xəbər.